Bax, bura Xudafərin yoludur. Xudafərinə sarı gedirik, araz boyu. İndi hələ ki, çayı görmürük. Bu araz qırağında kəndimiz soltandıqdan sonra bir kənd var, ondan sonra gələn kənd. Çaydı ora. Burada uzaqda tunel var, indi yaxınlaşırıq o tunelə. Çəkimi göstərim. Tunelə doğru yaxınlaşırıq. Arazın o tayda idandı da orada indi. Burada su elektrik stansiyası tikilir, onun işləri görülür. İndi tunelə gidəcək. Ayın qırağında İranlılar Taydan İranlılar bize elin. Salam. Sağ olun. Siz necəsiniz?
Amin. Eşk olsun. Var olun. Nə şərtiniz qardaş? Balıq tutum. Nə qoşdu? Tuta bilirsiniz yoxsa? Hələ təzə gəlmişəm. Hansı kətdənsiz? Ora hansı rayondur? Var olun, Allah saxlasın, Allah qorusun. Hə, arazın qırağıdır. Bu qayalar. Ah, bu araz. Nazlı-nazlı axır özü üçün. Asta-asta, yavaş-yavaş.